Qərdarani icra hakimiyyətinin başçısı Vidad Əsəbinin əldə etdiyi milyonları təsdiq edən fotolar sosial şəbəkələrdə yayılıb. Aksər rayon və şəhər icra başçılarının gözqamaşdıran varidata sahib olması az qala ölkədə kiçik yaşlı uşaqlar belə bilər. Zaman-zaman mətbuat səhifələrində onların milyonluq obyektləri, avtomobil kolleksiyaları, bir-birindən gözəl villaları haqqında məlumatlar paylaşılır. Belə balaca padşahlardan biri də olduqca kasıb xeyriyyəçiliklə aç çıxarmış Bərdə rayon icra hakimətinin başçısı Vidadi İsaevdir. O Vidadi İsaev ki, bu günə kimi adı müxtəlif qalmaqallarda hallanıb. Hətta Bərdə ki mənbənin dediyinə görə 2 dəfə də qara maskallar tərəfindən naməlum istiqamətə aparılıb və qısa müddət sonra buraxılıb. 32 iyunun əldə etdiyi məlumata görə Vidad Əliyev icra başçısı olduğu döənmdə dövlət vəsaitlərinə əl qoymaqla, o cümlədən aldığı rüşvət və şapkalarla böyük varidata sahib olub. Onun ölkənin müxtəlif yerlərində, Bakıda, Bərdədə, Göyranboy rayonunun Nağçəkənd kəndində torpaq sahələri, obyektləri və evləri var. Göndərilən fotolar isə icra başçısına Yevlaqda olan evinin obyektlərindən və sərhəd qoşunlarına məxsus hərbi hissənin yanındakı fermasından eyni zamanda 100 hektardan artıq əkin sahəsinin fotolarıdır. Mən mənim ideyasına görə fotolar Halovun Yevlakhdakı varidatının az bir hissəsidir. Xatırdadakı Vidadi Isaev Bərdara İcra Hakimiyyətinin başçısı olana qədər Yevlakh rayon İcra Hakimiyyətinin o zamankı başçısı Elmar Vəliyevin müavini, 2005-2011 illərdə isə Tərtər rayon İcra Hakimiyyətinin başçısı vəzifəsində işləyib. Məlumatə görə yaşca Elmar Vəliyevdən böyük olsa da onu həmişə özna saqqal və rəis hesab edib. Vidadi Isaevin həyat yoldaşı Sara Xanım isə Yevlakh arxivinin müdir vəzifəsində işləyir. İcra başçısının Bakıda Vərdədə Görənboy rayonuna açəkənd kəndində olan torpaq sahələrinin obyektlərinin vərlərinin də fotoları yaxın günlərdə sizlərə təqdim olunacaq. Bizi izləməyə davam edin. Eyni zamanda səsləndirilən ideyalarla bağlı adı çəkilən şəxsin mövqeyini işıqlandırmağa hazırıq.